O tədrisxanada inanırsan, elə yemək verirlər ki, heç onu belə itə də versən it yeməz. Maya Yaqublu, müxalif siyasətçi olan yoldaşı Tofiq Yaqubluya dəstək üçün yanvarın 8-dən aclıq aksiyasına başlayıb. Tofiq Yaqublu isə aclığının 5-ci günündədir. O, Daxili İşlər Nazirliyinin inzibati həbs olunanlarının saxlama məntəqəsindəki qidaların keyfiyyətsizliyinə və sovqatların qəbul edilməməsinə etiraz olaraq aclığa başladığını bildirib. Onu məntəqədə ziyarətə gedən həyat yoldaşı Maya Yaqublu isə gördüklərindən sonra aclığa qoşulmağa qərar verib. İlk dəfə Tofiqi görəndə mən dəhşətə gəldim. O 23 gündən bu günə kimi Tofiq o dərəcədə düşüb ki, hətta qabaqki aclıq aksiyasında necə keçirmişdi, o xəstəxanadan çıxan formadadır Tofiq. O dərəcədədir. Özü də xəstədir. 2-3 dəfə əməliyyat olunubdur. Axır vaxtlar elə sistemin altından getmişdi aksiya. Hə, onun sistemləri var idi. Sağlamlıq durumu heç yaxşı deyil. Hə, belə. Baxdım, nəsə özüm də qərar verdim ki, da bu ali hakimiyyəti bizdən qisas alırsa da, öldürürsə də yoldaşımla bərabər özüm dönərəm. Maya Yaqublu dəfələrlə yoldaşını ziyarətə getdiyini, amma nə görüşə, nə də gətirdiyi sovqatları çatdırmağa icazə verilmədiyini deyir. Tofiqə də mən burdan ancaq su aparıram, azuqa yeməyə heç nə götürmürlər, ancaq su, bir də quru taxta peçeniya. Quru taxta peçeniya ilə insan nə qədər dözər orada? Təcrirxanada oranın qidası olduqca keyfiyyətsizdir, olduqca. İnsanları da bu dərəcədə aşılamaq olmaz, bu dərəcədə təhqir eləmək olmaz. Bu, Azərbaycan millətinə təhqirdir, nəinki Tofiqə. Nazirlər Kabinetinin 2001-ci il 154 nömrəli qərarına görə əlavə cəza çəkmə müəssisələrində saxlanılan məhkumların gündəlik ərzaq normalarında 80 qram ət, 100 qram balıq, 20 qram pi və ya margarin, 30 qram şəkər tozu, 1 qram quru çay, 550 qram kartof, 250 qram tərəvəz, 10 qram kərə yağı, həftədə 2 ədəd yumurta var. Yaqublular ailəsi isə bildirir ki, məntəqədə yeməklər keyfiyyətsizdir, meyvə tərəvəz verilmir və ailənin gətirməsinə də icazə yoxdur. Daxili İşlər Nazirliyinin mətbuat katibi Elşad Hacıyev isə saxlanma məntəqəsində qidanın keyfiyyətsizliyi ilə bağlı deyilənləri şəxsi mülahizə adlandırır. Burada tədbirlər nəsə bir şey yoxdur. Polis qanuna müvafiq qaydada saxlanılan, təqsirləndirilən, məsuliyyətə cəlb edilmiş şəxslərin həyat və sağlamlığına çox diqqətlə və həssas yanaşır. Orada gündəlik monitorinq nəzarəti, eləcə də həkim nəzarəti var ki, bütün qidalar nəzərdən keçirilir, müvafiq yoxlamadan keçirilir və orada heç bir ehtiyatsızlığa, digər halda isə məsuliyyətsizə yol verilə bilməz. Tofiq Yaqublu dekabrın 23-də ictimai fəal Bəxtiyar Hacıyevin həbsinə etiraz olaraq keçirilmiş aksiyada saxlanılıb və Səbail rayon məhkəməsinin qərarı ilə 30 sutka inzibati həbs qərarı alıb. O, xırda xuliqanlıqda ittiham olunsa da, hadisə yerindəki görüntülərdə bu öz əksini tapmayıb. Maya Yaqublu aclığa başladığını hələ ki yoldaşından gizli saxlayır. O, səhhətində problemlər olsa da, aclığa görə dərman qəbulunu dayandırıb. Deyir ki, yoldaşının tələbləri yerinə yetirilməyənə qədər onunla birlikdə aksiyanı davam etdirəcək. Lap Tofiq bugün öldü, öldürdülər Tofiqi. Sabah neçə dənə Tofiqlər çıxacaq, minlərlə Tofiqlər çıxacaq. Görüm onun qarşısına necə çıxacaqlar. Onun qarşısında nə deyəcəklər. Tofiq Yaqublu bundan öncə də acılı aksiyası keçirib. O, barəsində açılan cinayət işini siyasi sifariş adlandıraraq 2020-ci ilin sentyabrında 17 günlük aclıq edib. Bundan sonra o, şərti azadlığa buraxılıb. Yoldaşı deyir ki, həmin müddətdə Tofiq Yaqublunun səhhətində yaranmış problemlər hələ həll olunmamış, onu növbəti aclıq aksiyasına vadar etdilər.